Azərbaycanda son sutka ərzində 263 nəfər COVID-19'dan sağalıb, 152 nəfər yoluxub, 3 nəfər vəfat edib. Rəqəmlər müsbətə doğru dəyişsə də, tibb işçiləri haqlı olaraq ehtiyatı əldən verməməyə çağırır. Təcrübə onu göstərir ki, yoluxma sayı kəskin azalsa da, anidən vəziyyət dəyişə bilir. Səbəb isə dillərdə əzbər olan, lakin yumşalmalar tətbiq edilən kimi ilk unudulan gigiyenik qaydalardır. Bütün dünyada daha əvvəlki pandemiyalarda nəzərə alsaq, pandemiyalardakı ikincili, üçüncülü dalğalar və pandemiya müddətini uzadan əsas faktorlardan biri insanların sayılar azalınca, həyat normala dönməyə başlayınca təhlükəni yox kimi saymasıdır. Bu əsas amillərdən biridir. Mən hər dəfəsində qeyd edirəm, əsas yumşalma kafe, restoran açılması, məktəbin açılması deyil. Əsas yumşalma zihinlərdəki yumşalmadır. Yəni bunu yoxmuş kimi qəbul etməkdir. Ən böyük təhlükə ilə beynimizin içindədir. Bu baxımdan ehtiyatı əldən verməməliyik. Yəni bir nəfər belə ölkə daxilində yoluxma varsa, bu dünya üçün böyük riskdir. Nəinki Azərbaycan üçün. Çünki xatırlarsanız, bu boyda pandemiya bir nəfərdən başladı. O yüzden bu baxımdan son dərəcə diqqətli olmaq, mütləq şəkildə gərəksiz yerdə toplum olan yerə, qalabalıq yerlərə getməmək lazımdır, insanlarla təmas azaltmaq lazımdır, sosial məsafəni mütləq şəkildə metrə, yarım, 2 metrə qorumaq lazımdır, əllərin tez-tez sabunla yuyulması, bunları yoxdursa hızlı dezinfektor, təcili dezinfektor hər yerdə var, təmin olunur. Bunlarla qoruna bilərik, mexaniki bariyerlərdir bunlar. Təbii ki, bir diğer korunma bariyerimiz de fizyolojik bariyerlerdir. Yani insanlar bazen hastalığa yoluxmasa da yoluxma düşüncesi, tehlikesiyle derin bir stres ve depresyon içinde yaşayırlar. Bu da immun sistemini çok korunmasız bir hale getirir virüse karşı. Qeyd edək ki, Azərbaycanda yanvarın 18-dən etibarən Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksininin istifadəsinə başlanılıb. Vaksinasiya mərhələli şəkildə həyata keçirilir. Vaksinin fevralın 8-dən 65 yaşdan yuxarı və digər aidiyyatı üzrə çalışan şəxslərə vurulmasına başlanılacaq.